Türkiyənin TV8 kanalında yayımlanan O Səs Türkiyə müsabiqəsinin final mərhələsində daha çox səs toplayan Azərbaycanlı müğənni Elnur Hüseynov müsabiqənin qalibi oldu. Elnur Hüseynov əvvəl O Sole Mio opera parçasını səsləndirib, sonra Sertab Erenərin Aşk mahnısını bir daha ifa edib. İlk səs vermədən sonra qalib üçlükdə qalan ifaçı sonda ilk seçim turunda ifa etdiyi mahnısını yenidən oxuyub. Beləliklə Elnur Hüseynov O Səs Türkiyə müsabiqəsinin 4-cü mövsümünün qalibi oldu.